Səsim nətər olur? Aşağıdan bildirin, yormayasın. Hamı hesablasın, bugün sizlə bərabər ən sevdiyim xarici vanillərdən biri olan Zek King videolarını izləyəcək. Zek King. Doğrudan da bu adam işinin ustasıdır yəni. Çünki işini çox yaxşı bacarır. İndi dostlar onun videolarını izləyəcəyik. Siz də onu Instagramda izləyə bilərsiniz və buradan çıxan mənim de Instagramımı izləyə bilərsiniz. İndi də keçək videoya. Bu adam çox yaxşı edir. Montajları çox süperdir. Yəni bunu necə tutdurur, necə eləyir bilmirəm. Videonun sonuna kim görsəz mən də bir qəşəng bir montajlı bir seyir edəcəm. Gözləyin videonun axırını. Yəni videonun ortalarında bilmirəm. Grabbing a souvenir from France. Oh. Merci beaucoup. Invisibility. Oha, çox qəşəng gəlir. Bu da doğrudan gözə bələdi yoxsa bu da montaj inandı. Hə, bana baxmış ya, bu doğrusu maşınlandı. Of. Wanna see some strange magic? Oha! Oha! It's really cold here in Finland. Aslında bunun, yani doğrusu olmadığını biliyorum ama montajın çok kaşın, evet çok kaşın kaldı. Çünkü montaj da çok yaxşı tutturur. Oh, that's a sweet looking sky today. Ya buna da bakmışam. Kök koydular içine indi doğuş olacak. That's a tasty cloud. Oh, çok keşeng oldu. Çok keşeng gelir. Ben de böyle eləmək istəyirəm. Ben de. Oh. Merci beaucoup. Invisibility. Oha. Bu, bunu haradasa görmüşəm. Belə şey amma bu qədər uzun yani. Bu sonsuza kimi belə dönəcək. Yox getdi. Uşaq vaxtı mən onu eləmək istəyirdim. Elə bir dumağa uçacağım. Özümə bir dəfə atmışdım yüksəyirdə. Of. Aha kameraman da geldi. Bunu görsən necə edeyim. Necə səbə görsən beni bu qatara. Aha, belə şey olsa. Just making some coffee. Aa, o necə eləyir o? There's some clothes I don't put in the locker. Niyəsə bu adam qəribə bir şəkildə özünü izlətdirir. Aha, pişik. Bunda da deyəsən heyvan qurtarmır. Elə hər bir parçadan bir şey eləyir. Help me, I'm in the desert and I need water. Like this video in 3, 2, 1. Aa, bu şeydir, bu Instagram üçündür. Bunu videonun bəyənəndə oradan gəlir, maraqlı bir şey alınır o. Oh, belə şey olsa nə zor olar. Təsəvvürlə, 5 dənə yüzüyü partlatsan, milyoner olursun. Time to face my greatest fear. Adam çox yaxşı eləyir, yalan dayı. Oha. I'm here in beautiful Dubai. O necə eləyir o? Bunu yaxşı, bunu bir dəqiq green screen eləmək olar. Yaxşı, bunu keçdim. You guys ready? Yeah. Okay. Woo! Here we go. Oha, yuh! Bu necə eləyir? Aa, bunu da görmüşdüm. Bu bir heç var sözləmirəm, bu nədir? Aha çətir. Umbrella. İngiliscə səviyyəm çox güclü. Man, I love Easter candy. Cüzə çıxdı tam, ay. Where bunnies come from? Yeah. Bunny. Pizza time? Yeah.
Pizza törenle ilgili. Bu mallığı, bu biraz... Are you kidding me? Hey guys, we're about to hit 15 million followers on Instagram. Thank you so much. If you want to be in our celebration video, all you have to do is take a selfie with the flag of your country and then go on over to Instagram where you can post it using the hashtag ZachKing15. Peace. Ha bunun adı neydi? Böyle şey demeyin. Bu keşen gidiyor. Aha planşete bastı. Oha. Aa yukarıda oldu olan. Tek yukarıda oldu olanı. Bakıyorsun neyse yokluyor. Aha girdin sen. Profilden tutuyor. If you kick a soccer ball just right. Get a puppy. Arkadaş tadı bu kaşan gibi. And that's really why I like multiplication because it's really Ha buna da bakmışım o şey çöpü salıp buradan içecek. Aman ben de böyle şeylerimi istiremeyim. Yeah, do you see him? Get him over there. Sibyl Larat. Sorry, I'm back. 3, 2, 1. Test 2. Arkadaşım yaşıyor olur. Olmaz abi, bu yargı montajdı bu. Slowly start using your phone this way. Ha yana çevirdi telefonu. Nece de bildim, nece de bildim. Ha evet sadakası var. Bak şu burada bu ev GTA oluyor. Yerdeki arkada başka bir maket bir şey var. Ha bunu bildim, bu arkada maket bir şey var. Ah, brain freeze. Beynim dondu değil. Hadi. Aaa planşeti koyun. İnsan o planşetin nelerini verir. Sakın ben. Lifeguarding. Hayat mahvetsi. About documentation and oha ben onu geçebildim. Yaptı bir sual ha. 5 yıl sonra zor bu. Montaj. Ay hörümçeme bir tane hörümçeden korkuram. Hey, cool costume. Oh, hey, thanks a lot, man. There you go. Would you like some punch? Zach, I told you I was gonna wear this. Okay, don't I freak out. She's the end of the solution. This is even hurt. Did you see me at the last one? Bu gece gitti. Aha kart. And pumping it up. Ah, top edeceğim lan. Go, Mark! Oh! Şimdi sıra bende, bir dakika. Ben de size bir seyir edeceğim. Videonun başında söz verdiğim gibi. İkinci seyirimiz belədir. Gördüğünüz kimi arkası, önü boş, belə bir bilmem bunun adına nədir, örtü kimi bir şey. Bunun içi de boşdu gördüğünüz kimi. Şimdi bunu qəşə qəşə büçdük. Bakın, içi boşdu, hər içi boşdu.
Bunu qəşəy bir dənə bükdük. İkincini də bükdük. Üçüncüsünün içindən bir dənə dəftər çıxar. Dəftər yerə düşdü görməniz, amma deyəndə bu hissəsini baxa bilərsiniz. Dəl burayı tərk et qardaşım. İndi bunun içindən gördüyünüz kimi qəşəy bir dənə gördünüz. Həmən boş insan deyiləm. Qəşəy seyirlər eləyirəm. Gördüyünüz kimi bunu indi 2-yə qatlayacağam. Yəni 2 dənə eləyəcəm bunu. Gördüyünüz hər işin videolardakı kimi hər şeyin yeni ustası. İndi dostlar, sözlə bağlı bir seyir edəcəm. Seyirdim bilmədənsə amma qəşəy bir şeydir. İndi 10 dəfə təxminən amma sürətlə, yəni 10 dəfə olmaq məcbur amma çox deyin yəni. Sürətlə və dalbadal dayanmadan ağ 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 deyin, ağ deyin. Ağ deyin tez-tez. Ağ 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 tez-tez deyin. 3, 2, 1 başlayın deyin. Deyin, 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 deyin. İndi deyin, inək nə içir? Biləm, süd dediniz. Biləm, süd dediniz amma inək süd içmir, inək su içir. Çünki tez-tez ağ ağ dediniz deyə orada o bəlkə oldu. Həvədə hübədə, həvədə hübədə, həvədə hübədə, və və bilmirəm, yəni inşallah olub, yəni olmasa çox biz pərt olmuş olum. Kimdə olursa altda yazsın. Özləri ki, baxın, sağ olun, görüşənə dək. Karnet tutulmayın, hələlik.